Mən Alarusda növbəti işimizi müştərimizə hazır verdik. Bu kompleks ümumilikdə 10 metrdə yığıldı. İkinci əl kərpiclə yığılıb. Kompleksin baş tərəfində olacaq işçi stolu. İşçi stolunun yanında ocaq üstü pec. Bu həm qazla işləyir, həm odunla. Ocaq üstü peçin yanında manqalımız 25 şişlik. Manqalın içində oda davamlı işıq. Manqalın yanında kürə. Kürəmiz də içi 80'in 75'ə. Kürəmizin üstündəki qapı qoyuldu. Orada davamlı şüşə, orada davamlı kraska və içinin istiliyini bilmək üçün termometr. Kompleksin yanında olacaq işçi stolu və təndir. Kompleksimizin bircə laxı qalıb. Tam hazır vəziyyətdə.